Bu günlərdə bir neçə gün bundan əvvəl Afət Fərman qızı canlı açmışdı. Hansı ki bir o məkandaydı, orada toydaydı. Arada boşluq olur da, təbii ki, hansısa müğənni mahnını ifa edəndə proqramla, təbii ki, bunlar proqramla olan işlərdir hamısı davamlı. Onda onlar üçün o zaman olur da, boş bir zaman. Təbii ki, TikTokda, digər sosial platformada canlı açırlar. Ən çox da TikTokda. Bəli, Afət Fərman qızı oradaydı. Canlı açmışdı. Sonra paylaşmışdı onu. Mən izlədim. 10 dəqiqə neçə saniyə. O danışırdı. Biraz da mən bilirəm ki, izlənmə yığmaq üçün, izləyiciləri çoxaltmaq üçün dedi ki, toy sahibi bizim pulumuzu vermir, gecikdirib, oturmuşuq falan gözləyirik və ilahə Fədaya Laçın, üzr istəyirəm. Doğrudan da böyük sənətkardır Fədaya Laçın. Mənim də ona hörmətim var. O ona yaxınlaşdı. Fədaya Laçın danışanda mən doğrusu utandım. Çox utandım. Artıq özünü idarə eləyə bilmirdi. Edə bilmirdi. Çoxlarınız onu izləmişsiniz. Çoxları yorum yazıb. Hamı günahkar Afət Fərman qızını çıxarıb. Hamı onu suçlayır ki, sən görürsən ki, o öz halında deyil də. Niyə görə canlı açmısan? Niyə görə ona şərait yaradırsan canlıya qoşulsun? Afət Fərman qızı, yenə də deyirəm, bu xəbərə görə mənə halallıq ver. Mən bunu pis mənada paylaşmıram. Sonra başlamayım mənlə dava qırğına. Təbii ki, o ilahəni, Fədayanı belə məcburi gətirib canlıya qoşmadı. Fədaya xanım, bəli, Fədaya xanım özü gəldə əyləşdi. Məzələnir, gülür, deyir. Hiss olunur ki, o Fədaya deyildi, əzizlərim. O Fədaya deyil. Hamı yazır. Niyə görə onu ora qoşdun? Niyə görə şərait yaratdın? O danışdı. Niyə görə şərait yaratdın Afət Fərman qızı? Onu gördük, o vəziyyətdə, o, nə bilim, danışıqda, o filan çox şeylər dedilər. Əzizlərim, Afət Fərman qızı neynəsin ki, o onu məgər məcbur edib gətirib canlıya qoydu. O özü, biz hamımız gördük ki, Afət xanım sakitcə oturub danışır, fikirlərini bildirir, nə bilim, izləyici falan yığmaq üçün yenə də deyirdik ki, toy sahibi pulumuzu gecikdirib, bəylə gəlin qalıb burada, bir də biz qalmışıq. Fədaya xanım Afət Fərman qızına imkan vermirdi danışmağa. Elə hey özü danışırdı. Özü də gördünüz də danışığını. Mən çox utandım Fədaya xanım sizə görə. Fədaya xanım, siz niyə bu qədər səhvlər edirsiniz? Siz niyə görə bu qədər səhvlər edirsiniz? Sizin az yaşınız yoxdur. Mən sizin xətrinizi istəyirəm. Dünya TV-də mən çalışanda Sumqayıtda bir gün verilişim var idi. Böyük layihəm var idi. Dəfələrlə siz ora qonaq gəldiniz. Biz Bakıya geriyə dönəndə, Sumqayıtdan paytaxta dönəndə bir yerdə dönürdük. Siz orada atalar sözü deyirdiniz. Axırda da deyirdiniz, müəllif Fədaya Laçın, çox səmimi xanımsınız, gözəl xanımsınız. Amma bu qədər səhvlər niyə edirsiniz? Fədaya xanım, adam nə qədər səhv edər? Qadın nə qədər səhv edər? Niyə siz yorulmursunuz bu səhvlərini etməkdən? Siz axı o vəziyyətdə, tutaq ki, heç yaxşı vəziyyətdəsiniz. O nə danışığı idi? O zarafat da deyildi ki, deyək ki, siz zarafat edirdiniz. Ciddi də deyildi ki, deyək ki, ciddi danışırdınız. Axı, sizi kim məcbur etdi ki, siz gəlib Afət Fərman qızının canlısına qoşulasınız və o formada danışasınız, izləyici də bol. Hamı da sizi izləyir. Sonra da hamı deyir ki, Afət Fərman qızı, siz Fədayanı niyə qoşdunuz canlıya? Siz özü bilirsiniz ki, orada nələr yazırdılar da. Mən demirəm, onları utanıram. Mən sizin yerinizə utandım Fədaya xanım. Fədaya xanım, 50-ni xırdalamışsınız. Sabah bir gün 60'a, bəlkə də 60'ı başlamışsınız xırdalamağa. Məncə xırdalamışsınız 60'ı. Bu yaşda qadın bu qədər səhv buraxmamalıdır. Siz bir yox, iki yox, üç yox. Niyə bu qədər səhvlər buraxırsınız? Sizi kimi böyük sənətkar. Biz sizi qorumaq istəyirik. Biz sizi sevmək istəyirik. Amma etdiyiniz səhvlər bizə deyir ki, kənar olun ondan. Mənim sizə Sara Səfranın abla məsləhəti. Fədaya xanım, o yaş deyil. Yaş o yaş deyil. Siz elə danışmasanız, xalq sizi daha çox sevir. Lazım deyil bu formada özünüzü təqdim etmək, danışmaq və insanlara həzm etdirmək lazım deyil.